Uzun illərdə teatrda işləyirdim və teatr aktrisası olaraq həmişə fikirləşirdim ki, bir aktrisanın gərək üz cizgilərində bütün mimləri qalsın. Amma zaman keçir, yaş keçir, yaşa doluruq və hər zaman güzgüyə baxanda insan özünü təbii ki, daha cavan, daha gənc görmək istəyir. Əsasən də mən qərara gəldim ki, bəli, mən də artıq öz dərimə və üz cizgilərimə müəyyən prosedurlar etməliyəm. Və Gültəkin xanımın yanına gəldim. Nə yaxşı ki, mən Gültəkin xanımın yanına gəldim. Çünki Gültəkin xanım insanın üz cizgilərinin simmetriyasını o qədər gözəl bilir ki və bir-birinin ardınca hansı prosedurların lazım olduğunu çox gözəl bilir. Ona görə siz də Gültəkin xanımın yanına gəlin. Əgər doğrudan da dərinizin qədrini bilirsinizsə, cavan qalmaq istəyirsinizsə, mütləq və mütləq Medical Plaza-ya və Gültəkin xanımın yanına gəlin ki, o sizi istədiyiniz, arzularında olduğunuz o cizgilərə, o gözəlliyə qovuşdura bilsin. Çünki gözəllik varsa Gültəkin xanım var, Gültəkin xanım varsa orada gözəllik var. Medical Plaza klinikasına 30-50 yaş arası xadimə tələb olunur. Maraqlanan şəxslər CV ilə klinikaya müraciət edə bilərlər. Epilepsiya müalicə olunurmu? Bu xəstəlik genetik ötürülə bilərmi? Belə xəstələrə ilkin yardım necə olmalıdır? HP Güvən Klinikasının nevropatologu Ramil Əfəndiyev epilepsiya xəstəliyinin bilinməyən məqamlarından danışacaq. Pasientin ard-arda baş verən epilepsiyanın xarakteri olaraq dəstəkləyirsə, klinik olaraq epilepsiyanı diaqnoz qoya bilirik. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıq BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə coraplar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED – zamanla sınanmış mükəmməl keyfiyyət. Hər vaxtınız xeyir olsun, hörmət tamaşaçılar. Verilişimizə BIMED Ortopedik Mallar mağazasının baş sponsorluğu ilə baxırsınız. Doktor Ramil Əfəndiyev, nervopatoloq. 2002-2008-ci illərdə Azərbaycan Tibb Universiteti Müalicə Profilaktika Fakültəsində təhsil alıb. 2009-2010-cu illərdə bir saylı şəhər kliniki xəstəxanasında nevrologi ixtisası üzrə internatura keçib. 2010-2014-cü illərdə Türkiyədə Ankara Qazi Təhsil Araşdırma Universiteti xəstəxanasında ümumi nevrologiya, elektroensefalogramma və elektroneuromiografiya üzrə asistan doktor kimi təhsil alıb. 2015-ci ildə Türkiyə Antalya şəhərində 51-ci Beynəlxalq Nevroloji Konqresdə, 2016-cı ildə 52-ci Beynəlxalq Nevroloji Konqresdə iştirak edib. Bugün epilepsiya haqqında danışacağıq və qonağımız HB Güvən Klinikasının həkim, nevroloq və neurofiziologu Ramil Doktor Əfəndiyevdir. Salam Ramil Doktor. Salam, əleyküm, xoş gördük. Xoş gördük sizi verilişimizdə. Ramil Doktor, hər zaman sizinlə olan söhbət hər zaman mənə maraqlıdır. Çünki həqiqətən də çox maraqlı məlumatlar verirsiniz, praktik məlumatlar verirsiniz və ən önəmlisi də insanların başa düşəcəyi dildə izah eləməyə çalışırsınız bu xəstəlikləri. Və bugün mövzumuz bizim epilepsiya xəstəliyi haqqındadır. Ümumiyyətlə, epilepsiya nədir? Demək, epilepsiya ta qədim zamanlardan bilinən bir xroniki nevroloji bir xəstəlikdir. Hı-hı. Epilepsiya sözünün mənası yunanca tutmaq, tutulmaq sözündən götürülüb. Lap qədim zamanlarda bunu ilahi bir xəstəlik kimi, Hipokratın dönəmində ilahi bir xəstəlik kimi, doğaüstü bir hadisə kimi adlandırırdılar. Amma sonraki etaplarda irəlilədikcə, demək, elm irəlilədikcə, epilepsiya bir nevroloji bir xəstəlik olduğunu və adətən xroniki bir xəstəlik olduğu təsdiqləndi. Sonraki etaplarda aparatlar çıxdı, elektroensefalogram aparatları çıxdı. Onun vasitəsilə baxdılar ki, demək, epilepsiya zamanı beyimiz neyronlarında anormal elektriksel aktivitə yaranır. Hı hı. Bu anormal elektriksel aktivitə ya beyimizin bir tərəfindən sol tərəfə keçir, ta ki sağdan sola və yaxud da hər hansı bir payda
və müxtəlif paylarda eyni vaxtda yaranır. Elə buna görə də epilepsiyanı biz demək böləndə parsial, ondan sonra generalizə bu məsələyə görə deyirik. Epilepsiyalı pasientlərin əsas klinik əlamətlərindən biri, demək bizim ən çox gördüyümüz əlamətlərdən biri huşun itməsi, yerə yıxılması, dişin və ya əlinin kilitlənməsi, sonra sıtramalar, konik sıtramalar, ondan sonra tonik-klonik sudurqa dediyimiz, ən çox xalq arasında gördüyümüz bu növdür. Köpüyün olması mütləqdir, Müravil doktor, ağızdan köpüyün olması. Köpüyün olması mütləq deyil, əsas mütləq olan huşun itməsi. Demək, xəstənin anidən, əgər yenəzər tonik-klonik qıcı olma deyirsə, yerə yıxılması önəmlidir. Və əllərin, ayaqların əvvəlcə sıraması klonik, sonra da tonik şəkildə yığılmalarıdır. Bir postur şəkildə durub yığılmalarıdır. Bu, bizim xalq arasında ən çox gördüyümüz bu olduğuna görə xalq arasında buna daha çox epilepsiya qıcı olma tutmaları deyirlər. Amma bir növü də var ki, misal üçün, xəyələ dalır pasient. Yəni, klinikası müxtəlifdir. Bəli, absans dediyimiz budur. Xəyələ dalır. Bir saatlər, saniyələrlə bir nöqtəyə baxır. Sonraki etapda çağırırsın, 15-20 saniyə burada olmadığını hiss edirsən pasientin və yaxud da yaxın ailə üzvünün. Sonraki etapda səndən danışmağa başlayır. Bu da bir epilepsiyanın bir növüdür. Bəs, Ramidok, xəyələ dalma ilə bunun arasında fərq nə olacaq? Demək, bunu ayırt eləmək üçün belə klinik olaraq ayırt eləmək çox çətindir. Məsəl üçün, ümumi bəsit şeylərlə ayırt elə bilər ki, həmin vaxtı, misal üçün, görür ki, xəyələ dalıb. Məsələn, bir söz deyə bilərik, məsəl üçün, qırmızı qələm və yaxud qırmızı kitab. Görək, həmin vaxtı, demək, məsələn, fikirdən də adam xəyələ dalır. Bəli, ona görə deyirəm, ətrafa işləyə bilərsən. Psixoloji fikirdə xəyələ dalıbsan, həmin vaxtı, məsələn, bir-iki dən söz deyirsən, məsəl üçün, qırmızı qələm, demək, nə bilim, qırmızı kitab. Sonra bir müddət keçən sonra soruşsan ki, bayaq mən sizə nə dedim? Həmin vaxt yadında qalarsa, bu daha çox psixoloji gərginliyə bağlı xəyələ dalmadır. Bu davranış bir psixoloji bir pozunluqdur. Yox, əgər həmin vaxtı mən heç nə eşitmədim deyərsə də, demək bu daha çox absanslardır. Amma bunu belə klinik olaraq ayırt eləmək çox çətindir. 100% ayırt eləmək üçün gərək pasienti video EEG monitorizasiyonu eləyək. Bunu siz icra edirsiniz? Bəli, bəli. Həmin vaxtı EEG monitorizasiyonu elədiyimiz zamanı bu davranış pozunluğudurmu, yoxsa bir qıcı olma mı keçirir pasient? Bu şəkildə bilinir. Hətta bu yaxınlarda demək, psixiatrın bizə göndərən bir pasient var. Davamlı ara-ara pasientdə qorxu həyəcan gəlir. Biz buna demək, parsial növbətlər deyilir, parsial qıcı olmalar deyirik, psixoloji amillər ön plandadır. Demək, ara-ara xəstəyə qıcı olmalar, qorxu həyəcan gəlir, sonra keçib gedir. Həmin vaxtı psixiatrimiz bizdən bir EEG istədi. EEG zamanı, demək, epilepsiyaya xarakter olan dalğalar çıxdı. Yəni, epiaktiv dalğalar, kəskin və spark dalğalar çıxdı və biz pasientə, demək, antikonvulsan müalicə, yəni epilepsiyayla müalicə verdiyimiz zamanı pasientin şikayətləri keçdi, amma həmin pasient uzun müddət bir psixiatrik müalicə alırdı. Ondan sonra başqa bir növü də var, yəni şərt qıcı olmanın elə huş etib yerə yıxılır, qrant mal dediyimiz, demək, jenazə tonik-klonik növündən başqa bir növü də var. Nə qədər müddət davam edir? Adətən 15 saniyədən maksimum 60 saniyəyə qədər. Yəni, 3 dəqiqədən artıq davam eləyəni yoxdur, çünki 10 dəqiqədən artıq davam eləsə epileptik statusa girər, davamlı qıcı olma tutmaları keçər. Ondan sonra, demək, vegetativ sinir, məsəl üçün, pasient uzun müddət keçirən bir pasientimizə baxırıq, mədə-bağırsaq problemi var, adı ilə müalicə alır. Yəni, deyir ki, qısa müddətdir mən də mədəmdən, demək, boğazıma doğru nəsə bir yanğı kimi, nəsə bir qəribi bir ürək bulanma hissi, bir nahiyyə şikayət hiss edirəm. Məsələn, o da bir epilepsiyanın bir növüdür, sadə parsial qıcı olmalan bir növüdür. O da uzun müddət mədə-bağırsaq həkimdən müalicə alır. Demək ki, sonraki etapda bizim klinikadakı mədə-bağırsaq həkimi bizdən konsultasiya istəyir ki, bu bir epilepsiya ola bilərmi? Həqiqətən də, demək ki, bir qısa müddətdə olduğuna görə biz də şübhələndik və hər dəfə də eyni şəkildə baş verir hadisə. Bu da eyni şəkildə təkrarlanması da epilepsiyalar üçün vacibdir. EEG monitorizasiyamızda, demək ki, pasientdə epi dalğalar, spike dalğalar çıxdı və antikonvulsan müalicədə pasientin şikayəti düzəldi. Ona görə epilepsiyalı pasientlərdə başqa bir növləri var mı, Ravil doktor? Tip olaraq, ümumiyyətlə, epilepsiyalar, demək, əlbəttə, növləri çoxdur. Misal üçün, bayaq danışdığımız parsial növ var. Parsial növü yəni nə deməkdir? Beynin bir hissəsindən ocaq çıxır,
epileptik dağılar, nevronlarda anormal elektriksel aktivite, beynin bir hissəsindən çıxır, başqa bir yerinə yayılır. Bir də var, demək, generalizə, yəni həm başın sağ tərəfində, sağ hemisferdə, həm də sol hemisferdə. Onlarda da, demək, miyokonuslar, misal üçün, sıçrama şəklində. Məsələn, bəzi nə bilir, diksinmədir, səhər tezdən tutaq ki, durur, saçın darağı yerdə sıçradı, əlindən darağı saldı. Bu da bir epilepsiyanın bir növüdür, adına miyokonus deyirik. Ondan sonra, və yaxud da çay içdiyi yerdə sıçradı, ani şimşə çaxan şəkildə sıçradı, demək, diksinən formada, əldəki stəkəni yerəsə, bu da miyokonus deyirik, bu da epilepsiyanın bir növüdür. Və yaxud dediyimiz kimi, absans, məsələn, baxır diqqətlə. Demək, bir neçə saniyə xəyələ dalır. Elə bilirsən, xəyələ dalır. Əslində, demək, pasiyent həmin vaxtı bir qıcolma keçirir. Qıcolma keçirir. Sonra, demək, atonik növ var. Bədən tonusdan düşür, yıxılır. Keçən əvvə kardiyolumuzu bir elə bir pasiyenti var idi. Demək, ürək ritminə görə uzun müddət müalicəndir, amma Holter EKG və təzyiq monitor, hamısı kardioloji bütün testlər, ürək pasiyyətdə kardioloji bir problem olmadığını aşkarladıq. Sonra biz EEG elədik, EEG zamanı demək, epidalğalar aşkarlandı və pasiyyət antikonvulsan müalicədən sonra tamamilə normala döndü. Demək, başqa bir növü var, tonik növü. Sadəcə bədənin bir tərəfi əzələ demək, yığılan kimi olur. Bunu bəzən psixoloji bir qıcolma ilə də qarışdırırlar. Və yaxud da klonik, qısa müddətdə əllərində sıramalar olur. Demək, ən çox bizim el arasında gördüyümüz və cəmatın daha çox yadında qalanı, demək, generalizar tonik, klonik. Yəni, huş itir, yerə yıxılır. Klasik forma. Klasik forma. Dişi, demək, kilitlənir, əllər, ayaqları əsir, bədəni bir postürdə durur, sonra başı bir tərəfə çevir və çırpınır, ondan sonra boşalır. Həmin vaxtı qeyri-iradi sidik ifrazı da olur. Qeyri-iradi nəcis ifrazı da olur. Bir də lunatiklər ruslar deyirlər. Azərbaycan dilində gecə yatarkən takit durur, gəzir. Bu da səhv eləmirəmsə, epilepsiya aiddir, yoxsa? Bu, yuxu pozunluğun. Lap əvvəllər, bəli, biraz arada qalmışdı alimlər. Sonra kitablarda, demək, video, yəni elm inkişaf elədikcə, texnologiya inkişaf elədikcə, baxdılar ki, bunlarda, neyronlarda anormal elektriksel aktivitə yaramır. Epilepsiya artıq qrupuna daxil deyil. Bəli, bəli. Bunlar artıq daxildir, parasomni, yuxu pozunluqları qrupasına daxildir. Gecə durur, gəzir, sonra gəlir yerinə yatır, soruşursan ki, axşam bunu heç biri yadında deyil. Rəmin doktor, əsas suallarım çoxdur. Amma ilk olaraq diaqnostikasını soruşmaq istəyirəm ki, yəni xəstəliyin diaqnostikası hansı üsullarla dəqiq qoyulur və ECB Güvən Klinikasında bunların hamısı icra olunurmu? Demək, həqiqətən aktual bir mövzuya deyiriz. Diaqnostikada biz çox problemlər yaşayırıq, nə mənada? Çünki bizə epilepsiya bir pasiyent başqa bir mərkəzdən və yaxud başqa bir həkimdən gəldiyi zamanı həmişə irad olaraq bizə bunu aslında yanlış olaraq bizə irad tuturlar, irad deyirlər. Deyirlər ki, doktor, yəni ensefalograması normal, amma MRT-si normal, qanı normal, ürəyi normal, daxil orqanları normal, ultrasonu normal, amma pasiyentimizə epilepsiya diaqnozu qoydu həkim, biz bundan razı deyilik. Bir mənalı olaraq biz bilməliyik ki, epilepsiya nevroloji xəstəliklər içərisində klinik diaqnoza əsaslanan xəstəlikdir. Yəni, epilepsiya klinik olaraq diaqnoz qoyular. Ciddi anamnez topladığın zamanı pasiyentin demək, arda-arda baş verən qıcolmaları epilepsiyanın xarakteri olaraq dəstəkləyirsə də biz həmin pasiyentin epilepsiya klinik olaraq epilepsiyanı diaqnoz qoya bilirik. Bizim çəkdiyimiz EEG, yəni elektroensefalogram var, hadisə baş verir, qıcolma olur, sonra çəkirik. Ona deyilir post-iqtal EEG. Onun epilepsiya dalğaları göstərmə ehtimalı 30-40%-dir. Yəni 100 xəstədə epilepsiya keçirə bilər, amma 30-unda dalğa çıxar, 60-ında, 70-ində çıxmaya bilər. Ona görə biz həmişə ensefalograma çəkirik, klinik anamnez topluyuruq və pasiyentin klinik olaraq epilepsiya uyğun gəlirsə də həmişə nəticə klinik demək, hissəsində, nəticə hissəsində yazırıq ki, məsələn, normal EEG, hal-hazırda epiaktiv aşkar edilmədi, qeyd yazırıq sonra, epilepsiya klinik diaqnozdur, EEG-nin elektroensefalogramının normal olması epilepsiyanı inkar etdirməz. Və yaxud da MRT-nin normal olması epilepsiyanı inkar etdirməz. Çox pasiyent bizə gəlir ki, MRT normaldır. Ona görə, demək, biz çəkdiyimiz post-iqtal EEG-dir. Bir də var iqtal EEG. İqtal EEG nə deməkdir? Yəni, 100% o göstərir. O deməkdir ki, pasiyentin qıcolması tutacaq. Qıcolma tuta-tuta o elektrod şunurlar, ensefalograma şunurlar pasiyentin başında olacaq və həmin vaxtı
video EEG monitorizasyonu eləyəsiniz ki, pasiyentin həm qıc olmasını görsün, həm də başında neyronlarda yaranan anormal elektriksel aktivitə nəticəsi olaraq epispike dalğalar, demək ki, kəskin dalğalar, kəskin yavaş dalğa, dikən dalğa, yavaş dalğa kompleksləri görürük. Bu iqtidal EEG-dir, bu 100% göstərir, amma real həyatda onu eləmək çətindir. Nə mənada? Çünki bu epilepsiya, belə sifarişlə gələn bir xəstəlik deyil ki, məhz bu vaxt mənim qıc olmam gəlsin, başımda o dalğa çıxsın. Yəni, istənilən vaxtı çıxa bilər. Ona görə belə pasiyentləri biz, video EEG monitorizasyonu eləyirik. HB-də bu var. Bəli. Siz bunu icra eləyirsiniz. Bəli, EEG monitorizasyonu eləyirik, yatıstıraraq bunu eləyirik. Bunu elədiyimiz zamanı pasiyentdə əgər dərman içirsə də qıc olmasını görməsində dərmanlarını kəsirik və pasiyentə yuxusuz qal, ondan sonra tərkibində kafein olan çoxlu qida məhsullarından istifadə etdirir ki, qıc olmasını görək pasiyenti və qıc olma adətən 3-4 gündən sonra, maksimum 3 gündən sonra baş verir. Baş verdiyi zamanı pasiyentin həmin an həm klinikasını görürük, həm də ensefalogramada bu parsial qıc olmadımı, generalizə qıc olmadımı, EEG-də monitorizasyonu onu görürük. Ramil doktor, yəni ki, siz də mənim sözümü təsdiqləyərsiniz. Hamiləlik və epilepsiya, bu çox belə deyək, ağır bir diaqnozdur deyərdim. Çünki çox zaman doğum evlərində də belə xanımlar müraciət etdikdə və yaxud da hamiləlik boyunca ginekologlarda bu pasiyentləri apardıqda çox ehtiyatlı davranmağa çalışırlar. Bəli, adətən nevropatologlardan rəy istəyirlər ki, mütləq şəkildə keysəriyyə əməliyyatımı, normal doğuşumu. Bu haqda istəyərdim biraz məlumat verirsiniz. Hansı yeniliklər var bu sahədə? Çox sağ olun sualınıza görə. Həqiqətən də indiki dövrün ən aktual məsələlərdən biri də hamiləlik və hamilə qadın epilepsiya. Məsələ belədir. Lap əvvəllər açıq danışaq, çünki bizə pasiyyətlərimizdə çox yanlış olaraq bildikləri bir məsələ var. Məsələn, epilepsiya bir qadını ailə həyatı qurmağına və yaxud epilepsiyalı bir kişinin evlənməyinə lap əvvəllər insanlar arasında belə var idi ki, bu qıc olması var, buna evlənmək olmaz, hökmən uşağında da olar və yaxud buna uşaq hamilə qalmaq olmaz, atdığı dərmanlar bunun uşağına ziyandır. O əvvəllər elə idi. Amma hal-hazırda dərmanlara görə elə idi əslində. Hal-hazırda isə elə deyil. Yəni, burada ən önəmli olan nədir? Hamilə qadının birinci uşağında problem olmağını istəmiriksə də, hökmən hamilə qaldığı zaman, qalmamışdan hətta bir ay qabaq, planlı şəkildə nevropatologla deməlidir ki, mən hamilə qalırım və o dərmanlar dəyişilməlidir. Valproq asid alırsa da ciddi şəkildə sinir borusuna defekt verir və uşaq hətta erkən doğuş anomaliya gətirib çıxarır, qəti olmaz. İkinci məsələ, ginekologların bizə ən çox dediyi məsələ nədir? Keysər əməliyyatımı yoxsa təbii doğuşmu? Ümumiyyətlə, stres, gərginlik, ondan sonra yuxu pozunluğu, tərkibində kafein olan qida məhsulları, bu yuxusuzluq, bunlar hamilə qadın, ümumiyyətlə, epilepsiyalı pasiyentlərdə istəmədiyimiz bir şeylərdir. Çünki bunlar beynimizdəki olan neyronları ciddi şəkildə qıcıqlandırır və anormal elektriksel aktivitə yaranır. Gəlin, biz gözümüzdə canlandıraq, hamilə bir qadın stres yaşayır, doğuş necə olacaq, ondan sonra yuxusuz qalır, doğuş sancıları adətən sinir sistemi tonusu parasimpatik axşamlar artdığına görə doğuş sancıları axşam olur, onun bir yuxusuzluq. Ona görə biz belə pasiyentlərdə həmişə bir mənalı olaraq, ədəbiyyat və alimlər də bunu təsdiqləyir ki, bir mənalı olaraq pasiyent keysəriyyə əməliyyatına doğuş eləməlidir. Hətta baxmayaraq ki, ananın özü doğa bilər, yəni heç bir əşki göstəriş yoxdur. Yəni, ginekoloji cəhətdən, amma nevroloji cəhətdən epilepsiya varsa da, çünki stres vaxtı, doğuşun dövrləri var, gücənmə zamanı pasiyent qıc olma keçirdi. Uşaq çıxa bilmir, məcbur anada həmin vaxtı huş itir. Bəli, döl cəhətdən ala bilər. Demək ki, asfiksiya ola bilər. Hətta da əslində, asfiksiyanın özü həm ana üçün, həm xüsusən döl üçün gələcəkdə böyük bir təhlükədir. Çünki anoksik iskemik ensefalopatiyası, yəni normal doğula bilməyən, vaxtından qabaq doğulmayan uşaqlarda gələcəkdə epilepsiya olur, ensefalopatiya inkişaf edir. Ona görə belə pasiyentlərdə ən önəmli olan məsələlərdən biri hamilə qadınlarda, epilepsiyalı hamilə qadınlarda keys bir mənə olur, keysəriyyə əməliyyatı olmalıdır. Ramin doktor, çox qısaca olaraq istəyərdim nə məlumat verəsiniz? Epileptik qıc olması olan insana ilkin yardım.
adətən necədir? Hərə bir qaşıq götürür, xəstənin dişlərini aralamağa çalışır və s. Amma bildiyim qədərli bunlar hamısı yanlışdır. Necə aparılmalıdır ilkin yardım? Bəli. Yəni, həkim yardımından söhbət getmir ətrafdakı insanlar. Bəli, əlbəttə. Yəni, ümumiyyətlə, epilepsiya elə bir xəstəlikdir ki, açığı Gültəkin xanım, 100 min adamla 30-u, 50-si demək ki, epilepsiya xəstəliyinə rast gəlinir. Özdə ən çox rast gəldiyimiz yaş, demək ki, uşaqlıqdan 25-30 yaşa qədərdir. 30 yaşdan 60 yaşa qədər bir demək eniş eləyir. Sonra 60-dan yuxarı yenə qalxış eləyir. Yəni elə bir demək rast gəlmə tezliyi var və cəmiyyətimizdə də çevrədə, istər avtobusda, istər metroda, istər məktəbdə, universitetdə, hər yerdə və yaxud da demək idman mərkəzlərində, hər yerdə və yaxud da küçədə demək epilepsiyalı bir xəstəyin pasiyyətlə rast gələ bilərik. Tamam, elə doğru. Bu zaman doğru söylüyorsunuz, dəfələrlə mən də şahid olmuşam. Həmən yıxırlar bir tərəfə, o da yıxır həmin adam. Ağzını açırlar, o həmin vaxtı diş çənə demək çeynəməzlər, çox gərgin olduğuna görə, sıxıldığına görə demək ciddi şəkildə ağzını açıb dilini tutmağa çalışırlar, əlini qolunu tutmağa çalışırlar. Bu dönə-dönə deyirəm, tamamilə səhv olan bir hərəkətdir. Qıc olmalı bir pasiyent gördüyümüz zamanı eləyəcəyimiz məsələlər bundan ibarətdir. Pasiyentin başının altına ya öz kurtqamızı və yaxud da öz paltarından mı çıxardıb, yumşaq bir şeyə qoyuruq ki, çünki həmin vaxtı özlərinin ası deyil, başlarını yerə çırpırlar. Onun altında bir yumşaq bir şey qoymasın ki, başını çırpanda yumşaq yerə dəysin. Ya sağ, ya sol tərəfə çeviririk, ətrafındakı olan kəsici və demək, zədələyici alətlər varsa da qırağa qoyuruq. Qətiyyən əlini, ayağını tutmuruq, qətiyyən dilini açmırıq, qətiyyən demək, ağzını açıb dilini tutmuruq, sağ və sol bölüsü də uzadıb, 2 dəqiqə, 3 dəqiqə pasiyentin rahat şəkildə qıc olma keçirməsini təmin edirik. Və insanlar təbii ki, oradan aralaşmalıdır. Bəli, və insanlar də ətrafı insan olmalıdır ki, bəli, demək ki, hava gəlsin, belə gərgin bir mühit olmasın. Çünki biz və 2-3 dəqiqədən sonra pasiyent ailəni bir köpük də gələ bilər və ya qusma gələ bilər, o qırağa çıxsın, nəfəs borusuna getməsin. Böyrüstü uzanmalıdır. Bəli, bəli. Ona görə sol və sağ böyrüstü uzanmalıdır. Sonrakı etapda demək, qıc olma keçirir və adətən çoxsu harda olduğunu, başına nə gəldiyini bilmirlər. Elə əsas isterik qıc olmalardan elə ən çox böyük fərq odur ki, bunlar başlarına nə gəldiklərindən xəbəri olmurlar. Çevrədəkiləri eşitmirlər və sizdən məndən soruşurlar ki, yəni nə baş verdi mənə, mənə nə oldu? Və bunlar harda qədər gəldi yıxırlar, bu isterikada yumşaq yerə yıxılmağa çalışırlar. İsterikler həmişə yıxıldıqları yeri bilirlər. Seçirlər öncədən. Seçirlər və daha çox zaman içindəki diqqət cəlb eləsin. Onlar da açığı indiki dövrdə çox təəssüf ki, açığı geniş yanlış bir psixoneuroloji bir pozuntular qrupasıdır. Amma bizim əsas epilepsiyalı görülən pasiyentimizdə narahat olduğumuz məsələlərdən biri yanlış olaraq əhalinin pasiyentin demək ki, dilini tutması, çənəsini, hətta keçənə bir pasiyentin sümüyünü qırmışdılar. Təzən biz 3 sənə cərrahı demək çağırdı, o əməliyyət elədi. O bir pasiyentimizdə qolunu çıxartmışdılar, travmatomuz qolunu saldı. Yəni, yanlış olaraq belə şeylər çox eləyirlər, tamamilə yanlışdır. Bəzən pasiyentlər qorxur ki, əgər qıc olma buraxmasa nə eləyək? Adətən qıc olma 3 və 5 dəqiqə davam edir. 5 dəqiqədən artıq davam eləyərsə, ümumiyyətlə, hər iki halda təcil yardımı çağırmaq lazımdır. Amma 5 dəqiqədən davam eləyərsə, 15 dəqiqə, 20 dəqiqədən artıq davam eləyən epileptik statusa girir. Yəni, həyat üçün təhlükəsi odur. Bəs bu halda? Amma o zaman hökumət, demək, həkim briqadası tərəfindən, diazepam el arasında tam tanıyır qıc olmalı pasiyentdə, relanum deyilən iynə var, onu həkim tərəfindən yavaş sürətdən intravenos vena daxilində yavaş sürətdən vurulmalıdır. Hökmən demək, təcili yardım çağırıb vəziyyətdən çıxartmaq lazım pasiyenti. Minnətdaram, Ramin Mən təşəkkür edirəm. Minnətdaram. Həqiqətən də bir başqa suallarım da var idi. Heyf ki, zamanımız biraz məhdud oldu. Minnətdaram sizə, təşəkkür edirəm. Allah razı olsun. Hörmətli tamaşaçılar, bugün qonağımız Ramin Doktor Əfəndiyev idi. Epilepsiya haqqında çox yaxşı, maraqlı məlumatlar verdi. Yaxşı dedikdə maraqlı məlumatlar verdi və praktik məlumatlar verdi və qeyd etdi ki, əgər xəstədə epilepsiya tutma varsa, qəti şəkildə xəstənin dilini çıxarmağa, çənəsini açmağa cəhd eləməyin. Çünki ciddi travma verə bilərsiniz xəstəyə. Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərinə. Sağlamlıq eşitmə mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyindən
tərəfindən diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən komplekslər yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Sanalar eşitmə mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır.